Öz döyüşçü yoldaşım kimi demirəm. Yəni bir şəhid qardaşı kimi deyirəm ki, bütün şəhid anaları, ataları, yəni bütün ailəsi, hər kəs başını dik tutsun. Çünki bu tarix onların qanı hesabına yazılıb. Həm qardaşım döyüşdən 5 gün əvvəl şəhid olub, ayın 5-ci günü, qələbə zəfərindən 5 gün öncə. Yəni o döyüş son 39 gün demək vuruşlarda oldu. Bəli, bəli, bütün döyüşlərdə 5 gün qalmış şəhid oldu. Hansı rayonda? Şəhid olmamışdan əvvəl 2 dəfə yaralanıb. Bir dəfə yaralanıb, qayıdıb xəstəxanaya, oradan müalicəsini yarımçıq dayandırıb, bir daha qayıdıb döyüşə. İkinci dəfə yenə yaralanıb. Yenə qayıdıb döyüşə. İndi Allah Taala onu şəhidlik zirvəsinə çatdırıb. Yəni üçüncü dəfə döyüş yoldaşlarını ixtisasca kəşfiyyatçı və həkim idi. Yəni qrupda döyüş yoldaşlarına yaralanıb, onu döyüş meydanına çıxardarkən yəni şəhidlik zirvəsinə ucalıb. Yəni hərdən onun iş yoldaşları gəlir bizə. Yəni danışır ki, Elşən bizim bir qəhrəman idi. Yəni onun sayəsində biz həyatdayıq. Yəni bizim həyatımızı o qurtarıb. Yəni elə bir döyüşçü olub. Yəni mən bugünkü gün kədərlənmirəm, düzdür, acıdır mənim üçün, çox çətindir. Amma mən bir şəhid qardaşıyam. Yəni bugünkü gündə xalqın qarşısında mən dik durmalıyam ki, yəni mənim atam-anam da mənə baxıb dik dursun. Əlbəttə. Mən əyilsəm, valideyn də əyilər. Valideyn üçün ağırdır, düzdür. Övlad itkisi, valla ana üçün çox çətindir. Mən çox şəhid anaları görmüşəm, çox şəhidlər görmüşəm. Amma yəni, onun acısını sustura biləcək heç bir dərman yoxdur. Amma bugün şəhid analarına səslənirəm ki, yəni, mən də şəhid ailəsiyəm. Amma mənim də sizin bir oğlunuzam. Yəni, nə vaxt lazım olsun, hər bir vaxt. Biz sizin övladınızıq, valla. Günü lazım gəlsə, yeni döyüş olsa, xəyal qardaşımdır, məndə fərqi yoxdur. Biz yenə şəhid olarıq, amma təki vətən sağ olsun deyirik, hər zaman.